Herkese selamlar dostlar. Bugün Vegas Krimi oynuyoruz. Çok sağ ol kardeşim. Allah razı olsun. Götür bunu. İndi yok. Bugün Vegas Krimi oynuyoruz. Vegas Krimi de yeni bir bölümle, yeni bir video ile karşınızdayım. Çok güzel bir bölüm olacak bugün. Diyersiniz ki niye? Çünkü kumardan yığmışam. Alay sen. Kısa bir reklamlardan sonra döndük. İndi mən buradan pulumuz olduğu için bundan 5 tane alırız sonra. Bundan da bir 5 tane alaq. Her şeyden 5 taneden oy. Bu biraz bahalıymış. Pulu gedir hala da. Oy ha, oy ha yüzde. Oy ha. Bir tane geçer bir AK'dan zattan bir şeyden ala. Bak bıçağımız budur. Bıçağımız hiç demek olar ki yoktur. Bunları alma olur. He, alma olurmuş. Bunlar çok pahalıdır. 101 bin. Oy, bunlar pahalıdır. Mən bir tane kardeşim. Katana var, katana. Yok, katana zat yoktu. Mən çünkü katana düşmür. Mən buradan geçeyim bir tane. Belə et doğrayan pısağı alıram. Camatı doğrayıb kəsərik. Sonra, bak 14 bine bundan var. Çəki də, o. 14 milyon bundan var. Bir daha bundan ala. Sonra mermilerini de dolduraq. Yaxşıdır. Uzimiz var. Uzidən almışıq. Bundan da mermilerden dolduraq. Neyi var? 600'dan mermi. Şatkanımız var elbette. Sonra buradan. Bunun adı nədir? Bunun adını bilmirəm. Ama ne desə yəqin ki pis şeydi. Sonra. Ama mən bir daha AK götürə bilməyəcəm yani buradan. Mən AK lazımdı axı. Bir daha AK'da can oyayım ne olar? Bir daha buradan geçince AK götürək. AK yoxdur ki. AK verim mənə. AK verməyən neyse. AK vermirlər. Deyəsən AK yoxdur burada. Eyb olmaz. Sonra bak buradan bir dənə paraşüt götürək. İki dənə. İki dənə aslında demək istəmişdim. Sonra can kiti götürək. Bir dənə də can kiti götürək. Sonra. Belə şeyler var burada. Bunu alaq bir dənəsin. Bu nədir ki belə? Təpikdən də alaq. Təpikdən nə? Sonra bu nədir? Divara dırmaşmadan da alaq. Sonra kanca var, bundan var. Bunlar qalsınlar. Head var. Paltarları mən indicə aldım. Yəni aldım bir şeymişi. 6000 pulumuz qaldı. İndi bir dəqiqə. Bunlar nədirlər ki belə? Polis var ya. Yox, polis deyil. Qoy qoya bildin. Gədə. Oy, qaç indi. Mən nə aldım ki indi? Bir dəqiqə, başa düşmədim. Gətsən bura. Qaç, qaç da qaç bir dəqiqə. Qaç görək. Divara tırmanır ki bu. Mən də deyirəm mən 9000 nəyə verdim? Daydaslar bundan sonra dərdinə dərman, spi dərmanıq. Spiderman, bu nədir bəs? Onu almadıq ki bəyən, bir dəqiqə. Yerə vurmaq da var, ay. Ay ki yerə vurmaq da var idi axı. Mən niyə ondan almadım ki? İtəms. Belə. Uçmaq yox. Bak bu var. Divara dırman var bir de təpik vurmaq var. Və yaxşı bu niyə istifadə olunmadı ki? Ya tulana. Təpiyimiz deyəsən çox güclüdür. Görəsən bu maşını aşırda bilərmi? Bir dəqiqə arxada inəcəm. Ola nini sənəsən? Oy! Maşını sırtdıq Ay atma da bunu. Səs eşidirlər. Mən sadə bir adamam. Lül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 
nəsə işıq var e. Görürsünüz oradakı o işığı? O nədir ha? Ya burada bir daha polis gəl. Bu nədir ola? Gözlə mən burada asıltı götürüm. Ola sənin nəyi dala bu düşmən diye deyəsən. Ola sənin mən. Ay hər yerdən vururlar. Deyən deyə qaç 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 canımız çox azaldı. Deyə onsuz da qorumamız var. Ələdir vızqırt da. Deyə deyə divara dırmaş, divardan dırmaş. Ay çıx, ay şox. Ay şox çıx. Ay sənin mən sizə köməkliyə edirəm mən. Bu nədir ola? 4, 3, 2, 1. Oy, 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 gözlə. Bunun pullarını götürək. Qalx indi yuxarı.
Kalka bildiğin kadar kalk. Kalk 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 kalk. Ay harada da bu? Çözle çözle. Bir dakika. Koyram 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 ne var? Koy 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 koy. Ana ne sattı? Ay senin mi? Ay köy hatırı. Molotov atasım gözde. Yansın da gözsün. Bir daha da molotov geçer. Ay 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 bak akıllı ol. Ay senin. Neyse. Atta atta bir sen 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 atta Allah belanı. Ha bak bunu değildim ben. Diyorum bunları öldür bunları öldür. Bunlar bana engeldi. Senin böyle silahın var bizde de molotof var kardeş. Akıllı olasın. Köşeyi öldürdü yuhuu. Sen de dur vızgırt da. Bu boyda adamı öldürmüş. Hepsi öldüremeyeceğim. Oy oy. Kardeşimiz. Hala sen. Kardeşimiz böyle işleri dünenden bilir dostlar. Ben beleşin kralıyım da. Boss'u öldürdü. Oydu. Böyle şey de varmış. O iki defa da bilirdim. Bir dakika şey bir şey ver. Ha ver sağ ol. Allah razı olsun. Dayı bundan sonra hiç polis dalma düşmez. Ha. Pula bak pula bak pula bak. Bu ne de? Mezenen sen benden. Gönlüne boyda pul verdi. Yatına da pul verdi. Aa burada da pul var. Ba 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 ba. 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 Ya kardeşim. Neyse lan. Koş diye. Bir daha buna tepki ata. Genel mi? Genel mi? Allah vurdu mu sürdür abi? Gel de gel de gel de. Size dedim ki genel meyin. Çenelme, ay sen, ay çenelme, o. Ay çatı, ay çatı, ay yok bu kaçır. Diyorum. Ama polis çağırır. Ay ne freeze mıyız? Bana dostlar polisten kaçmanın en yakışı. Görürsünüz ki sıkışmışsınız, kalırsınız polislerin arasında. Gelsiniz burası, starta bassız. Diyorum, polis satın için eləmir. Gelip buradan bir daha kumar oynayaq sen canı. Bilsin ki pulumuz da azaldığı için kumar vaziptir. Uda! Dur vızgır de. Koyan kim aç diye. Bayıldı neyse biz ne. Da çaktırmadan oyunumuzu oynayıp biz eşine bilmirik. Kaşay 5000'den ortaya koydum 13. Götür kaçay. 21 dağıdısan. Bak böyle 10 binimizi götürək buradan. Sonra 12. Aga be. Of. Geçe, geçe. Geçe, yen oldu. Bu defa çok arttırmayacağım. O minden oynayacağım. Min min bele bele gedek. Geçe, kalsın kalsın. Pol mu bana bəsdi. Geçe, uddu, götür. 20, kal kal, yaxşıdır. O şey, geçe, yığır Apple'ı. Geçe, 3000 birden. 2000'den oynayacağım. 2000 de bəxti var. Geçe. Ola mən neyinirəm? Ola mən neyinirəm ha? Dağıdıram e. Aga be. Ya 11. Götür geçə 21. O seni, o seni. Aferin mənim balamı. Kumar oynamağı öyrənir. Qalsın, qalsın. Lazım deyil. Göşək. Udurğa, dağıdırıq. Göşək 6000. 5000'den oyna 5000'den. Düşsün. Bir defa 21 eləməyim yoxdur. Bir defa 21 eləməyim yoxdur. Of 34.000. Oh 15.000. Oh 15.000. Geçek. 30 adam bir defa. Aga be. Eyb olmaz. Her şeyin bir pis vaxtı da var imiş. Geçek yaxşıdır. Of. Geçek. Bir de. Oy, 10.000'den oynuyorum, 10.000'den. 10.000'den oynuyorum, 10.000'den. Dostlar, sizin xətrinizə, yani size ise demeyeyim elbette. Yani sizin xətrinizə 10.000'den oynayarım. İnşallah udaram abonelerim xətrinə, abonelerim xətrinə. Qal. 100! Abonelerim sağ olun, cansız ürəksiz, cansız ürəksiz. Yine oynayacağım. İnşallah udarıq abonelerim xətrinə.
Abi nelerimi hatırlıyor. Yes, yine unuttu. İkinci sefer de unuttu. Çok sağ olun. Sizin dualarınız ne olur bunlardan sonra? Ha? Neyse. Ne oldu? Elə bil nasıl çeşdi ye. Bir iki üç saniyeli nasıl elə bil həyat duruxsa diye. Heç ne olmadı. Orada heç ne yok idi. Abunelerimin xatırına. Hələ də o düzdür. Abunelerimin xatırına. Abunelerimin xatırına. Minnən sən davam elə. Geçek. Ay ya kaş ki o vaxt dayanaydı mı? Gül kimi udmuşdum da ay səni. Kaş ki o vaxt dayanaydı mı? Gül kimi 60 minimiz var idi da. Get bir də maşın al özvə. Of. Şel. Neyse 5000. Ay da necə olar? Geçek dayan. Geçek. Geçek. Hoppa. Basmayacağım hitə. Olsa düzəcəkdim. Hitə də bassam düzəcəkdim. Basmasam da. Qalsın geçek udduq ki. Geçek. Bombastik. Of. Şaşı dayanaydı mı? 7'dir, 10'dur, bir tane sizi götür, bəsdir bu kadar. Of, doğuduram, alı mən, neyini de bana mən. Geçek, birini de götür. Bak, birini de oynayırıq da bəsdir. Bizim, qalsın, bəsdir, bəsdir. Artıq tamah baş yarar, deyirik və çıxırıq. Qumarın bir hissəsi yaxşıdır. Baxın, mən, niyə hamı deyirik, qumar pis şeydir. Onu mən izah edeyim. Baxın, oynayırsınız, 1000, 2000, 3000, 4000, 5000. Oğlum, senin... Gözlə, gözlə, gözlə. Bu mənə batıracaq gözlə. Bunu bir daha bununla dəyişək. Gözlə, sən, Oy, oy. Bir dəqiqə. Uşaq-muşaqla məşğul olur, qey. Molotovdan bir al dala bildiyin qədər. Nə qədər alabilirsən, sal. Deyən. 32 dənə. Deyən pul götürək. 36 min. Pul xərcləmək. Bu vaxta qədər 500 min pul xərcləmişik. Və onun üçün də bizə 36 min pul. Pulumu ver. Oğlu 36 min. Geçək. Videoda yəni bunların olacağını heç vaxt bilməzdim. Buralardan hələ ki pul yoxdur. Aa buradan var. 12 min. Geçək. 12 min. Bunlardan bəs. Hə. Bax, bunlardan təpiklə bunu qırmaqdır. Təpiklə nə qıra bilərsən, ən şəxsən? Nəsə, davam elə. Yaxşıdır, bu qədər bəsdir. Özümüz də ölürdü, da nəsə, palet eləmə oralarını. Bir dənə gedək, geçək, bir dənə maşın alaq. Maşın ala bilsək, bomba olar. Bir dəqiqə, mən həmişə onu görəm, amma onu eləmirəm. Bax, burada tank kimi bir şey var. Bax, bu nədir? Uy, 15 dənə belə gümüş verir. Redisən, deyir, redi, hazırsan. Hər şeyimiz tamdır. 30 minə. 32 minə. Bunu ala bilərik. Şey, elektrik şok. Elektrik silahıdır. Oy 25 minə. Aldım bunu mütləq. Almalıyam mütləq. Niyə deyəsiz? Çünki mən bilmirəm o nədir. Hazıram. Ana. Oh. Nə olub ala? Ay. Oh. Yandırır. Yandırır. Oha. Bu qədər elə. Bir ulduz da ləki. Ay aşıq aşıq. Sıx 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 sıx. Neyinsən ay neyinsən. Güc ver güc ver. Qaz ver. Suya düşmə. Neyinsən eləmə bir daha suya düşmə. Suya düş. Bir dəqiqə mən buna təzdən başlamalı olacağım. Restart təzdən. Çünki orada suya düşdü. Bir daha səhvlik elədik nəysə. Eyb olmaz. Bir dəqiqə bunlarla eləmək olur. Deyəm. Yəni, mən bunları ancaq bomba ilə nəsə eləyə bilərəm. Sonra, sonra. Ola, bu ölməmişdi. Üstümə raket düşübə qardaş. Mən bir də öldürək, xoşuma gəlmədi onun tipi. Tipi xoşuma gəlmədiyim adamları öldürürəm. Öləsən də. Sonra, aa, maşın bir dəqiqə. Maşını, COVID-19. Ay, gördünüzsən maşını, COVID-19 maşını. Get. Nə qədər versən? 12 min. Bax, belə-belə 12 min, 12 min dağıdırıq da yəni. Sonra burdan da nəsə var. 12 min. Ay, mən onda milyoner oldum ki. Oy, oy. Ay, maşın gəl. Maşın gəl, maşın gəl. Oy, çilik, çilik.
Ağıllı elə, üstümə nə gəlsən? Üstümə gəlirlər ki, bir zibildir elə. Geçək, bunu da buradan pa... Oh, helikopter, helikopter, ay zibil, helikopter. Helikopter gəldi, hər şey gəldi, ala bu nədir? Gözəl video zalıb bağlayır sana bunu. Bunlar arı gedirlər, buna bak, buna bak, buna bak, buna bak, loq deyir. Girdi suyun içine ye. Sonra? Hə, deyir ki, neyi görürsən, hamısını bombala. Ay, mən də ancaq polislərin maşınlarını bombalayıram, e. Neyi görürəm, hamısını bombalamalıyam mən. Çünki mən bir dəliyəm, o. Oho. Bunu da bombala. Ay, iki tərəfli gəldilər. A, uduzduq. Uduzduq, yoxsa uduzduq? 800 bin. Ben 10 bin verirdim. Notla lazım. Ay, müəllim, hara gedirsiniz? Mən heç nə bilmirəm də yəqin ki. Bir daha bu silahı yoxlayaq görək. Bir dakika, bu silahı yoxlayacağım. Oho. Ola. Gəlir. Yandan vuracağım da. Bu ölmür indi. Bunu ben molotofuna yandıracağım. Oh! Molotofuna yandırdık hala. Şaxtılar ki bunlar. Əmini bir daha öldürək. Gəl, gəl, gəl. Anne signal versene. Sen mələdələr. Mələdə. Bağışlayın dostlar. Qaç onsuna, qaç onsuna. Ay, mənə vurur, e. Bunu bir daha yox eləyək, məhv eləyək. Üç ulduz, üç ulduz, Allah üç ulduz. Qaç, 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 qaç. Ya bunları götür. Pulunu da götür. Geçe indi qaç. Cır aradan. Aradan cır kampaniyasına qoşulub bunları meyd eləməliyik. Sən. Ölə. Düşdə düş. Düşə bilsən düşdə. Sıvar. Tamam, teslim olmuram. Olmuram, he. Bakın dostlar, oradan cır kampaniyasını üç görürsünüz ki ölürük. Öldüyümüz vaxt bizim qurtarıcımız. Qumara gəlirik və polis falan heç nə qalmır. Bakın, beyin bedava deyilən bir şey var. Onda dostlar, gələn bölümlərdə də nə bilim, bir şey oynayarıq da maşınımızı falan alarıq. Gələn bölümlərdə görüşərik. Sağ olun, salamat qalın. Bugünlük bu qədər idi. Bay bay.